Dünya birjalarında avro və funt sterling dollar qarşısında yenidən dəyər itirməyə başlayıb. Avro 1 dollar 23 sent, ingilis pulu isə 1 dollar 41 sent ətrafında ticarət olunur. Lakin analitiklər dolların güclənməsini müvəqqəti hesab edirlər. Gələn həftə Avrozonada açıqlanacaq inflyasiya göstəricisinin birjalarda güclü dalğalanmalara səbəb olacağı gözlənilir. Dünya valyuta birjalarında avro, funt sterling kimi önəmli valyutaların biz dollara nisbətən məzənnələrinin hələ də yanvar-fevral ayı səviyyələrində ticarət olunduğunu şahidi oluruq. Bu daha çox, məsələn, Avrozonada inflyasiyanın hələ də zəif olması, İngiltərədə iqtisadi inkişaf göstəricilərinin hələ də zəif açıqlaması ilə əlaqədardır. Lakin bu baxımdan gələn həftə çox önəmlidir və investorların diqqət mərkəzində olan bir həftə olacaqdır. Belə ki, Avrozona ilə bağlı çox önəmli fundamental göstəricilər açıqlanacaq və bu göstəricilərin yenidən güclənməsi gözlənilir. Hesab olunur ki, Avrozonada inflyasiya göstəricisinin 1%-in üzərində açıqlanması avronu 1 dollar 26 sentə, funt sterlingi isə 1 dollar 44 sentə kimi bahalaşdıra bilər. Bu həftə əmtəə birjalarında neft dəyər qazanmaqda davam edib. Avropanın Brent markalı neftinin 1 barrel qiymətinin proqnozlaşdırıldığı kimi yenidən 70-71 dollar kimi bahalaşdığının şahidi oluruq. Hal-hazırda qismən korreksiya edən 68 dollara kimi, yəni ucuzlaşan Brent markalı neft yenidən bahalaşmağa başlayıb və artım dalğasının 73 dollara kimi də davam edə biləcəyi proqnozlaşdırılır. Qızılın unsiyası, yəni 31 qram isə 1325 dollara ticarət olunur. Qiymətli metalın unsiyasının 1356, hətta 1378 dollara yüksələcəyi proqnozlaşdırılır. Dünya maliyyə bazarlarında kəskin qiymət dəyişmələri ölkəmizdə də bu sahəyə yatırım edənlərin sayını artırır. İlk dəfə Dünya Ticari Birjasına dostlarım dəvət ilə cəlb olunmuşam, daxil olmuşam. Düzdür, ilk başlar nəticələrim qənaətbəxş olmasa da, sonradan bu sahənin dərinliyinə qədər gedib təhsil almağını düşündüm və investisiya şirkətində bu işin Universal Trader kursuna qatıldım. Nəticələrimi həm fundamental faktorlarla, həm texniki analiz faktorlarla inkişaf elətdirdim. Bu da mənim birbaşa gəlirimə müsbət təsirini göstərdi. İnvestorların əsas diqqət yetirdiyi maliyyə xidmətlərindən biri isə vəsaitlərinin peşəkarlar tərəfindən idarə olunmasıdır. Bugün müştərilərimiz bizə müraciət edərək dünya maliyyə bazarlarında ticarət etməyi öyrənib, özləri qiymət dəyişməsindən mənfəət əldə etməkdə maraqlıdırlar. Amma digər müəyyən sərmayə sahibləri var ki, onlar vəsaitlərin bu və ya digər səbəblərdən investisiya şirkəti tərəfindən etibarnamə üzrə idarə olunmasında maraqlıdırlar, sabit gəlirliklə və bu tip investorlar üçün investisiya şirkəti aktivlərin etibarnamə əsasında idarə olunması xidmətini təqdim edir. Burada yatırımçılara vəsaitinin həcmi, müddəti və gəlirlilik dərəcəsindən asılı olaraq fərdi yanaşılır və maliyyə məsləhəti xidmətləri göstərilir.